Elə çəkmir bələrə, indi vur. Buckfast arısı. Hal-hazırda hava da soyuq. İlqar müəllim bir dənə o qalıb ki, koalda ilə təpikləsin. Yağış yağır. Bax mənim, bu nədir belə? Ay İlqar müəllim. Buckfast. Bu nə arıdır? Bu laf sumodur ki. Arı Qafqaz. Belə arı o la. Havanı soyuq. İlqar müəllim. Hava soyuqdur da. Yağış yağır mı? Yağış yağır. Bura qalxdı. Yağış yağır. Baxın. Arısıdır. Buckfast. Ay yo, belə arı olmaz qardaş. Bu belə arı olar. Bu nə bir arıdır? Bağla, bu keyfiyyətsizdir. Arı ki qalxıb səni 5-i birdən vurmadı. O hörmətli arı ola bilməz. Qəşəng, əla. Allah xeyir versin qardaş. Buckfast-ın reklamı gedir. Bu havada